Selamünaleyküm. Aziz həmvətənlər və Milli Mənəviyyət Qazetinin əməkdaşları. Videonu sizə Fransanın Toulouse şəhərindən çəkirəm. Gördüyünüz kimi bir vaxtlar buşon, trafikin çox olduğu bölgədə tam səssizlikdir. Həyat durub, bəzən gördüyünüz kimi sağlıq, Səhiyyə Nazirliyinin maşınları hərəkət edir. Vəziyyət çox ağırdır. Fransada koronavirus səbəbiylə ölənlərin sayı 674-ə. Çıxdı 674-də. Səhiyyə Naziri Jerome Salomon bildirdi ki, viruslu xəstələrin sayı 1746-dır. Bu vaxta qədər 200 min kişi sağalıb evinə buraxılıb, amma hal-hazırda 1746 xəstə ağır vəziyyətdədir. Gün ərzində 112 nəfər ölür bu virustan Fransada gün ərzində. Digər ölkələrdə də müşahidə etsəniz. Ölənlərin də əksəriyyəti Fransada 87-70 yaş arası insanlardır. Gördüyünüz kimi parkda belə insanlar yoxdur. Həyatın bağçasında belə insanlar yoxdur. Hər kəs evinə qatılıb. Evdə kampaniyasına qoşulmuş. Sağ olun, salamat qalın.